Evlerimizi diktik. Son menzilimiz de onun koynundadı. Bu torpakta iz koyup bu torpağa gideceğiz. Torpaq torpaq olsaydı, ata babamız əkərdi ya. Ağac gətirib? Hə, gətirib. Neyəcək onları, dədə? Neyəcək? Yerə bastıracaq da. Yerə bastıracaq, niyə? Böyüyüb, qol budağı açıb. Ay, sağ ol, bax belə. Sağ olun. Sağ ol, baba. Sağ ol. Sağ ol. Dede! Ay dede! Dedem hanı? Ali! Ay Ali! Ha. Uşak senlendi. Gördünüz ne yaman çekilir? He, çok çekilir. Qayıq o qayaya dəymişdi. O kız kimdi? Kim? Rəssamdı. Yay burada işləməyə gəlib. Sənət əsəridir. Görürsünüz, bu sənət əsərini dəniz də bəyənmir. Nə üçün? Siz elə hey dənizi çəkirsiniz. Axı, eyni şeyi nə qədər çəkmək olar? Nə danışırsınız? Dünən dəniz tamam başqa idi. Bir bura qalxın.
Necə yəni nəyi? Baxın. Axı deyin görün bu dənizdən gözəl nə ola bilər? Мальчишка какой черный. Я непременно загорю, как он. А в Москву все же хочется. Да. Ну, бери.
Там что же есть солнце? Конечно. Папа! Папа! Смотри! Война! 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 Вот хитрый мальчишка. Вчера тоже кричал: пожар, пожар! А никакого пожара и не было. В городской манере фашистские разбойники, не объявляя войны, вторглись на нашу землю. Мы не хотели этой войны. Нам ее навязали. Мы уезжаем с дачи. Мне очень жалко. Özün canan edəsən. Zəyif ovam, saxla məni, öldürmə. Heç dəyərmi məni qurban edəsən? Göz tikmişəm dodağının şəhdinə. Ümid var ki, bir gün mehman edəsən. Bəlkə vurub ləblərinə möhrünü, nizamini bir Süleyman edəsən. Kişi, görək də. Sağ olun. Salam. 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 Bizimki görməmsiniz. Toplana deyirəm. Bax, bəlkə o həyatdadır. Aslan dayı, bizimki görməmsiniz. Yox, ay bala. Səhərdən axtarıram, tapa bilmirəm. Daha bundan artıq nə olacaq? Hərənin bir cür dərdi var. Düz deyirsən. Fatma xala, bizimki görməmsiniz. Toplan deyirsən. Toplan deyirəm, hə. O tərəfə bir qaret keçdi, görsün ki deyirsən. Çox sağ olun, sağ olun. Dəreti deyirsən. Arvat, harada qaldı? Gedim, çağırır. Kemal əmi, bizimki görməmsiniz. İtib bə, hə? İtirməmiş ki, harası yox olub bilmirəm. Hə, uşaqlar, hə? Доченька, трусы, овечьи шкуры. Не надо. Хватайте, хватайте, да, хватайте. Thank you.
kendine tacı. Benim derdimin sensen el ağacı. Yoktur çölümün başka mühtacı. Senin adın nedir? Sen. Ha maşallah, oyun olsun senin için gelmeçilik ha. Keçim dağılışın. Dağılışın. Sen de evde oturan vaktin olacak. Git. Sakla. El abba sakla tırtırı bu. Döşün ahi. Xeyr ola. Çekil ağa sakla tırtırı diyelim sana. Sakla. Sakla diyelim sana. Ne saklayayım? Sen de mesela senin başka bir yol açacağım. Sakla diyelim. Eşi sakla bana. Ben sözü değil ha. Kurban onların seni. Aynen. Sen git eve, ben de birazdan gelirim. Hadi el atmaz. Ben de bindirme şunu var. Yok, sen git. İtalya. Hadi. Sen ne diyorsun? Yok, toyfanı yok. El adeti. Kent cemaati yığılır hansı toyfanı ya. El Abbas canı, entik olur. Ahırda da meyhana.
Ay can alan candı bizim Mervatan, canlara dermandı bizim Mervatan. Deniz kırağında gördüm terini, esmal alıp sildim, ha, sildim onun terini. Al Abbas, çın mısın? Dur da. Dede. Yetimçe hani? Yetimçe kimdi? Alapası değil ha. Ay Alapas! Alapas! Ay Alapas! Bedel! Şahım ol! Bedel! Abedel! Abala! Bulu! Bulu ne olur burada? Eh bas batım, ne tanıdın oğlu batım o nezde? Hayat olur! Denizle pelidir! Ay nedir? Nedir? Dire bana bak yine! Eski ev altı dire! He! Ay öldüm öldüm vallahi, el atmazara koyup gittim beni. Ah sanki camahtı üzerine. Kardeş uşağı denizle batırın. Görürsün hiç o kucaklayıp arvadı. Şair gereği her gün yeni söz diye, gelin tutar Bakı'ya teze kafiye. Bakı şahillerin güzel yarıdu, her cür nemet desen onun vardı. Hazar boynumda bir mir vardı, Apşeron'un benzer zengin süfreye, Apşeron'un benzer zengin süfreye. Şair gereği her gün yeni söz diye, gelin tutar Bakı'ya teze kafiye. Aksakala esil hürmet de burada, gayret namus temiz ismet de burada. Şuh mezeli tuzlu söhbet de burada. Yığılsın elimiz bugün şenliğe, yığılsın elimiz bugün şenliğe. Şair gereği her gün yeni söz diye, gelin tutar Bakı'ya teze kafiye. Salam melekim kızı. Gel içeri. Ter içinde sen. Kiş şer terin soğusun. Sen anam abalım. Öbür diyan görüm. Ay avtobüs artık. Thank you.
Görürsen sen de okumasın, bunun kimi katkı satacaksın. Sağ ol. Ya Allah, ya Allah. Selam bacı. Sağ ol. Allah saklasın. Çok. Selam. İşler necə? Şükür Allah'a, dolanırıq da. Semiçka ilə heç uşaq vaxtından aram yox. Yuxumu qaçırdır. Əcəb eləyirəm, nə istəsən atacağım. Sağ olun. Salam Şamil qədər. Əleykə salam. Həmişə ayaq üstə. Tez-tez görürəm ki, qaya olmuşam. Qayaların üstündə. Yol sağ ol. Uşağı göndər, gəlib nərdivana aparsın. Alalı Əcdə, bu çiçəyi kimin üçün çağırırsan? Bu İskəndərin oğludur. O çağırdı, eşitmir. Eşitmir, eşitmir. Bunun nə dəxli yoxdur. Mən çəsəs oldu ki, quzu kimi oturub qalsın. Vəssalam. Ay, ay, bərək Allah. Salam, mələk. Əleyküm, vəssalam. Thank you.
Ali. Laçın oğlum eləməyin, düşün aşağı. Belə iş tutmayın. Lazım deyil, ananıza yazığınız gəlsin. Spartakın bacısını tanıyırsan? Firanı tanıyıram. Nədir ki? Heç, deyirlər çox gözəl qızdır. Fikir verməmişəm. Hər halda o aliyə baxanda Azmaz babatı yenə o qızdır. Deyəsən qonşularınla o qədər daran yoxdur ya. Gəl qalxaq yuxarı Zaur. Gəl yuxarıdan nə gözəl mənzərə açılır. Gəl. Gəl Zaur. Gəl tez ol. Yaxşıdır burada, hə, Zavur? Расселять, а? Где обслуживающий персонал? Да. Алло. Казбек? Да. Начинаем высадку десанта. Хорошо. Ничего себе! Мужики, а может все-таки пересмотрим, а, кавказские обычаи? Возьмем девочек, шашлыки и в лес? А вот! Конечно, правильно. Друг, та города, вдвойне плачу. Давай, сади. Остановил их. А тебе не остановил, потому что ты профессионал. Я тоже профессионал. А, своих не узнаешь, что ли? А? Свои, все свои. Mm-hmm.
Senden anar da gelmişti bize yoldaşımla. Aygün'üm. Birce sen yok idin. Я, наверное, сидя. Так давайте же, дорогие друзья, выпьем за наших ребят Мурата и Денис, чтобы они встретились на земле и жили, и любили друг друга вечно. Будьте счастливы. Я благодарна всем вам, но я хотела бы выйти замуж за человека, который придет сам и извинится лично. Они друзей пришлет. Денис! Денис, я тебя люблю. Только тебя, и мне никто больше не нужен, правда? Прости меня. Bazıma baktın. Ha. Bize baktın ha ben bazıma. Sevirem onu. Başa düşürsen sevirem onu. Bize sevirsen onu. Oğlum ben bıksız varyantım okşuyor. Ne yaptın ben diyeyim. Hazır olduk. Batur. Salam Melek. Salam vatandaş. Zahmet olmasa bagajı açsın. Bir dakika. Ne bagaj? Tanımadım. Televizyon. Televizyon. Ah. Adalet şükürüm. Ay kız geçmedi. Hasanlı. Hasanlı. Televizyon. Hasanlı. O ilkin Hasanlı. Sakla sakla. Gel aç lan bagajı. Gel bagajı açın. Murat ne olur? Hermitka? Yok. Buyurun. Gidebilirsin. Bunu bırakın. O başından yoklayın. Ben bunu yoklayacağım şimdi burada. Oye! Sen kimsin ha?
Ha, diye sen avram işlemesini hazırlaşırsan ha. Bu ne peyjamadı ha? Sen üzme ne olur. Ay, sonra başa salacağım, sakin de ha. Gör kardeşin indi sana ne gösterir, gel dalımıza. Kolak atın Mirza Khan, telesirem ben. Ha, telesirem ne de, telesirem ne de. Çeda! Ana o! Bırak ana! Bırak ana! Bırak ana! Ödüne fışmaktan koyun! Sen Allah! Ha! Lan oğlum ben şimdi ne yapayım sana kapakımda! Bırak ana değilim sana! Ha, bırak ana! Bırak ana! Ha, bırak ana! Ha, bırak ana! Ana kaçsa bırak ana! Bırak gözümü ha! Bırak gözümü deyirəm sənə! Sən balavun canı eləmə Mirza Khan! Səni görüm ömür boyba belə qapın bağlı qalsın! Mənimki piştondur. Dən qutardı. Kim danışacaq? Geçin, geçin ortaya bir amiri var oğlum. Məndə xırda olmur, day bala. Bu şapkalı deyib bizi yığıda bağazar. Allahım olsun. Thank you.
başına, o kaygısız günlerime ben kayıtmak isteyirem. O efsane bağlarının meyneli şeferlerinden yine aşmak isteyirem, uşak olmak isteyirem. Tokumam ve her taşına, o kaygısız günlerime ben kayıtmak isteyirem. O efsane bağlarının meyneli şeferlerinden yine aşmak isteyirem, uşak olmak isteyirem. Senin güzel sesin var. Ben seni insana çeviririm. Ancak evezinde sesini alacağım. Eğer o seni hatırlamasa ve sen tanışmak istesen, sulara gerk olacaksan. Gönlüm her itkiden sıkılan değil. Çınar mı hesbekle yıkılan Söhbət, səssiqədən getmir, adam gərək biri-birinə vini matilin olur. Sən belə şeylərdən bir xor olma. Sən söhbət elə səssiqədən get. Müzik
bilməz. Kənddə, ya şəhərdə. Yaşlı, ya cavan. Daha çoxuna, ya azına sahib olmağımızın da heç önəmi yoxdur. Ənənələrimiz bizi daha yaxın edir və biz sevgimizi əlimizdə olanları bir-birimizlə paylaşırıq. Böyük dəyərlərlə paylaşmağa dəyər.